sağ ol, sen de iyisin. Ah, çayımız var. Ben de var. Gelim yana. O, akşam o bizim ağaca yoktu, Jurik. O görürüm ki, o bir tane ayak bıçağını koy beline. O şimdi evim o başa, bu başa böyle genele gezici. Gözüm su içmir ama bilmirəm nə təhər olacaq ama şey. Ne oldu ya kardeş, böyle bir itər səni? Heç, salamakçılı da ben. Ne yaxçı kardeş var, sen ne yaxçı olmaz. Elə oynaydı senden de var. Ama bir tane sözlüdür ayır. Yaman tutub el söz məşirdi ki. Sözlüyü, mənə də maraqlıdır. Biz açan söz karşısında aciz kalmışıq ayır. Kardeş, özüm bilsən ki, xətiri çox istəyirəm. Sən gəl bunlarla da razılaşdı. Bu dünyada kim oğurluq eləmir ki? Hamı bir-birinlə oğurluq eləyir. Sayıram, qətlərə barmağı bir-bir. Məlim məktəbdən oğurluyur, oğurluyur. Həkim xəstədən oğurluyur, oğurluyur. Məmur dövlətdən, molla meçiddən, hamı bir-birindən oğurluq edir. Ama iş bizim arasında deyil. Bunlar özlərin elə parırlar ki, qaq bu toplardan təmiz adam yoxdur. Öz işdən elə kitabdan kitaba salırlar. Elə don giyindirirlər ki, aydan arayı, sudan duru. Adam laf maht qalır, buna işlərini. Ağaç biz oğurluq eləyəndə, kişi kimi eləyirik. Gelib yetim yüzünün dibinə girmirik. Varıdan oğurayıb kasıba veririk. Bizi için səhv səhvdir, düz de düz. Özün yaxçı tanıysan bizi. Düzün bir daha başı var, mənim kardeşim. Neyi səhv deyirəm? Neyi səhv deyirəm, sənədən filansız səhv deyirəm. Əzim, sən dediğin, mən sənə başa düşdüm. Əvvəla dindarın səhvi, dinin səhvi demək deyil. Əgər dindar dini səhv yaşayırsa, burada dinin qəbahəti yoxdur. Dindarla din ölçməzdir. Dindarı dində ölçürlər. Yəni meşə çaqqalsız olmaz. Heç çaqqalsız meşədə də aslanın dəyəri yoxdur. Əgər həkim Hipokratın andını pozursa, burada Hipokratın səhvi yoxdur. Əgər məmur xəyanətkar məmurdursa, konstitusiyada heç bir səhv yoxdur. Səhv onların özlərindədir. İcraçının qanundan sui-istifadəsi qanunun müqəddəsliyinə xələl gətirmir. İkincisi də, əgər sən getdiyin yolu haq, müqəddəs, yəni düzgün yolu bilirsənsə, deməlisən, sevdiklərin, əzizlərin, övladlarının bu yolda olmasını istəyirsən. Şəxsən mən getdiyim yolu düz və müqəddəs və haq bilirəm. Məndən sonra gələn nəsilləri, övladlarımı da bu yolda görmək istəyirəm və bu yolda çalışıram. Mənə yox, öz vicdanına cavab ver. Sən də getdiyin yolda övladlarını görmək istəyirsən.